Məhəmmədov Səfədər, Əlibalıoğlu, 1961-ci il dekabrın 2-sində Masalı rayon Həsəni kəndində anadan olmuşam. 1983-cü ildə 14 nömrəli peşə məktəbində gövdə təmirçisi üzrə təhsil almışam. Təhsilimi bitirdikdən sonra Heybət Gəmi Təmiri zavodunda əmək fəaliyyətinə başlamışam. Artıq 34 ildir ki, zavodda gövdə təmirçisi kimi çalışıram. Gəminin üst qapaqlarını təmir edirik, cizgilər əsasında özürləri təmir edirik, leyr çəpərlərini hazırlayırıq, gəminin qapıları, xarab olan qapılarını təzdən təmir edib göndəririk. İşimiz olduqca məsuliyyətli və çətindir. Amma buna baxmayaraq, mən öz işimi sevirəm və zövq alıram. Gördüyümüz işin bəhrəsini gəmilər üzərkən görürük. Bu bizi sevindirir və bundan biz zövq alırıq. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyində hər bir işçini dəyərləndirirlər. Bu günlərdə məni ilin ən yaxşı gövdə təmirçi adına layiq gördülər. Mənim əməyimi qiymətləndirən hər bir kəsə təşəkkürümü bildirirəm. Çalışacağım ki, bundan sonram da işimdə məsuliyyətli olum, Xəzər Dəniz Gəmiçiliyinə fayda verim.